أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، نبينا محمد وعلى آله وأصحابه أجمعين. أما بعد، الله عز وجل'nin izniyle Şübhələr və Reddiyələr adlı silsilə dərslərə davam edirik. Və axırıncı qaldığımız mövzu Aziri sizdən qabaq kim təkfir edib deyə müxaliflərin gətirdiyi bu şübhəyə cavab veririk. Və keçən dəfə bir neçə mövzulara, bəzi məsələlərə toxunduq. Qeyd etdik ki, bu sual öz-özlüyündə batildir. Azirin küfrünün bəzi mənatlarını qeyd etdik. Məsələn, qəti icmaya, kitabı və sünnətin açıq naslarına, dində bilinməsi zəruri olan məsələlərə müxalif olması. Onlardan biri də nədir? Azir tağuta küfr etməyib. Çünki müşrikləri təkfir tağuta küfr məfhumunun içərisinə daxildir. Tağuta küfr etmədiyi üçün də onda dinin əsli hasil olmamışdır. Çünki tövhidi tərk edəni, yəni müşriki təkfir etmək dinin əslidir. Tövhidi tərk edəni təkfir etmək nədir? Dinin əslidir. Müşrik şirk etməklə bir çox naqidləri, yəni İslamı pozan əməlləri cəm edir. Çünki qəbrə ibadət edən etiqad edir ki, o qeyb elmini bilir, qəbir sahibinin qeyb elmini bildiyini deyilir, etiqad edir. Yəni bir müşrik qəbrə ibadət edirsə, qəbirdən yardım istəyirsə, qeybdə olan birini çağırıb kömək istəyirsə, o həmin o yardım istədiyi, kömək istədiyi kəsin qeyb elmini bildiyini, qeybi bildiyini etiqad edir. Şək yoxdur ki, kim buna etiqad edərsə o nədir? O kafirdir. Kim onu təkfir etməsə o da kafirdir. Bu da Azirin küfrünün başqa mənatı. Həmçinin Azir müşrikləri təkfir etməyənlərə qarşı vuruşur. Onlara qarşı müşriki müdafiə edir. Haqq əhlini xavariciliklə günahlandırır. Şək yoxdur ki, bu da İslamı pozan əməllərin başqa biridir. Bununla da Azir nə eləyir? Bir neçə naqidi cəm etmiş olur. Məsələn, müşrikləri təkfir etməmək Navaqid Uslanın bir naqidi. Muhammed bin Abdülvahab rahiməhullah nə buyurur? Mən ləm yükəfiril müşrikin əv şəkə fi küfrihim əv səhəhə məzhəbəhum kəfərə icmaən. Kim müşrikləri təkfir etməz və ya onların şirkinə şək edərsə, küfürlərinə şək edərsə və ya məzhəbini səhih görərsə, icma ilə kafirdir. Bu naqidi pozmuş olur. İkinci Azir, yenə Navaqil İslamın səhv etməsi 7-ci bəndində kafirlərə, müsəlmanlara qarşı kafirləri müdafiə etmək, onlara qarşı vuruşmaq. Azir ilə həmin kəsdir. Müşrikləri müsəlmanlara qarşı müdafiə edir. Nə eləyir? Müsəlmanları, müşrikləri təkfir edən müsəlmanları xavariciklə ittiham edir. Onları cəhənnəm köpəyinə bənzədir. Və bununla da o bir neçə İslamı pozan şeyləri bir yerə cəm etmiş olur. Onlardan ən əhəmiyyətləri hansılardır? Birinci, o tağuta küfr etməyib. Azir tağuta küfr etməyib. İkinci, qəti icmanı inkar edir. Qəti icmanı inkar edir. Qəti icmalar hansıdır? Azir hansı qəti icmaya müxalif olmayıb ki? Məsələn, şirk edənin müşrik olması, cəhalətinin üzr olmaması qəti icma ilə sabitdir. Burada heç bir kəs ixtilaf etmir. Qəti icma ilə şirk edən müşrikdir və cəhalətə düzür deyil. Azir bu icmaya müxalif edə olaraq şirk edəni müşrik görmür, cəhalətin üzür görür. İkinci, müşrikləri təkfir etməyənin müşrik olması, kafir olması qəti icma ilə sabitdir. Azir buna da müxalif olaraq şirk edəni təkfir etmir. Üçüncü, hətta bunu müşriklərin təkfirini dinin əslindən saymasaq belə, bu dində bilinməsi zəruri olan məsələlərdəndir. Ən yüngül halı dində bilinməsi zəruri olan məsələlərdəndir. Dinin ən açıq məsələlərindəndir. Və icma ilə dinin açıq məsələlərində kimə Quran çatıbsa ona hüccət çatmışdır. Və qubürlərə də, özünü İslam'a nisbət edən müşriklərə də Quranın çatması nədir? Şübhəsizdir. Hətta onu fəhm etməsə belə. Necə ki, Muhammed bin Abdülvahab rahiməhullah nə buyurur? Fəinnə əksərəl küffərə vəl münafiqin ləm yəfhəm hüccətəllah məə qiyamı haleyhə. Kafirlər və münafiqlər hüccətin əksəriyyəti onlara hüccət çatmaqla bərabər onu fəhm etmirlər.
Fəhm etməməsi nə deyil? Şərt deyil. Dinin açıq məsələlərində kimə Quran çatıbsa, ona hüccət çatmışdır və bu icma ilə sabitdir. Və Azər bu icmaya da müxalif olur, quburilərə hüccətin çatmadığını, onların cəhalətlə üzr olduğunu iddia edir. Və bu küfürlə bu artırmaq da olar. Qeyd etdik nədir? Birinci, o taata küfür etməyib. İkinci, qəti icmanı inkar edib, qəti icmaları inkar edib. Üçüncü, kitab və sünnətin qəti naslarını yalanlayır. Kitab və sünnətdə gələn qəti nasların nə olduğunu iddia edir. İddia edir ki, bu, bugünümüzün müşriklərinə aid deyil. Hansı ki, Şeyx Abdullah Əbu Buteyn rəhməhullah nə buyurur? وَعَمَّ قَوْلُ مَنْ يَقُولُ إن الآيات التي نزلت بحكم المشركين الأولين فلا تتناول من فعل فعلهم فهذا كفر عظيم. O kəsin sözü ki, o deyir ki, ayələr, Quran-Kərimdə nazil olan ayələr əvvəlki müşriklərə aiddir. Onların bu gün onların feilini edən, onların şirkini edən kəslərə aid deyil. Bu əzəmətli bir küfürdür. Bu əzəmətli bir küfürdür. Azir məhz həmin adamdır. Sonra deyirlər ki, sələfdən nəqil gətir. Deyir ki, sələfdən nəqil mövcuddur. Nəqillər çoxdur. Ancaq ümum yönündəndir. Ümum olaraq gəlib, cüzi olaraq gəlməyib. Cüzi olaraq gəlməməsinin səbəbi isə nədir? Sələfin zamanında belə şeyin olmamasıdır. Yəni, müşrikə müsəlman hökmü verən bir kəsin mövcud olmaması, cüzi nəqlin olmamasını gərəkdirir. Nə deməkdir? Sələfin zamanında müşriklərə şirk edən, qəbrə ibadət edən birinə müsəlman hökmü verən bir kəs olmayıb. Olmadığı üçün də bundan belə bir nəql gətirmək mümkün deyil ki, sələf müşrikə müsəlman deyən birini təkfir edib yoxsa etməyib. Belə bir nəql yoxdur. Belə bir nəql olmadığı üçün də nədir? Cüz'iyyət yoxdur. Çünki baş verməmiş şey haqqında danışmaq mümkün deyildir. Bu halda hökm elə ümum üzərə qalır. Nə olur? Hökm nə olur? Ümum üzərə qalır. Ümum isə odur ki, fərd-fərd hamının içinə alır. Əksinə, Ali radiyallahu anhunun zamanında, Ali ibn Əbu Talib radiyallahu anhunun zamanında İslama nisbət olan müşriklərin küfründə sahabə icma etdi. İslama nisbət olan müşriklər nə etdilər? Gəldilər Allah Rəsulü Ali radiyallahu anhunu ilah etdilər, ilah seçdilər, ona səcdə etdilər. Sahabə nə etdi? Onun küfründə icma etdi. Heç bir sahabə bir an belə təvaqquf etmədi. Odur ki, sənə deyildikdə ki, sələfdən aziri təkfir edən bir nəql gətir, sən sualına sualla cavab ver. De ki, sələfin zamanında qəbrə ibadət edənlərə müsəlman hökm verən bir nəfəri gətir. Heyhat, heyhat, yoxdur, heç vaxt gətirə bilməz. O zaman hökm nə olur? Hökm əslə qayıdır. Müşriki təkfir etməyənin icma ilə kafir olması əslinə qayıdır. Ona görə qayda belədir. Usulün usul qaydası belədir. Qillətül kələm, əv nudrətül kələm, lə yəstəlzümü adəmül vücudül hökm. Sözün azlığı, bu barədə danışılmanın azlığı, yəni bir mövzu haqqında az bir kəlam varsa, və yaxud ümumiyyətlə kəlam yoxdursa, nadirdirsə, bunun hökmünün olmamasını gərəkdirməz. Nə deməkdir? Bir mövzu haqqında sələf çox az danışıbsa, nadir danışıbsa və ya heç danışmayıbsa, bu o demək deyil ki, bunun hökmü yoxdur. Onun hökmünün olmamasını gərəkdirməz. Çünki cüz'iyyətə aid bir kəlam yoxdursa, hökm əslə qayıdır. Odur ki, qeyd etdik keçən dərslərimizdə. Bidətin əsli kitab və sünnətdə mövcuddur, ancaq özü yoxdur. Quran-Kərimdə bidətin əsli mövcuddur, sünnətdə mövcuddur, ancaq özü yoxdur. Mövlud 4-cü əsrdə ortaya çıxmış bidətdir. Ona bidət hökmü nə zaman verilib? 4-cü əsrdə. Deyilirmi ki, kim deyib sələfdən bunu? Yəni, 4-cü əsrdə bir nəfər, sələfdən bir nəfər mövluda bidət dedi. Yəni, belə bir şey deyilə bilərikmi? Sələfdən kim deyib? Sahabə tabiyin, atbət tabiyindən mövlədə bidət kim deyib? Deyilə bilər belə bir şey. Xeyr, belə bir sual nədir? Batil bir sualdır. Halbuki nə sahabə, nə tabiyin, nə də atbət tabiyindən belə bir nəql yoxdur. Bəs hardan bildik bidət olduğunu? Hədistən. İmam Buxarinin rəvayət etdiyi hədistə Allah Rəsulü sallallahu əleyhi və səlləm buyurdu ki, Ayşə radiyallahu anhədən gələn hədistə.
Mənə amilə amələn fəleysə aleyhə əmruna fəhvə raddun. Kim bizim üzərimizdə olmadığı bir əməl edərsə, bizim etmədiyimiz və yaxud bizim əmr etmədiyimiz bir əməl edərsə, o mərduddur, rədd olmuşdur. Həmin hədisi əsas gətirərək nə deyirik? Məvlud bidətdir. Artıq bizə ehtiyac varmı ki, sələfdən kimsə və yaxud bizdən əvvəl kiminsə bunu desin? Heç bir ehtiyac yoxdur. Çünki nədir? Bu haqda nas qətidir. Təəccüblü odur ki, aziri təkfir etməyənlər demokratiyanı təkfir edir. Kim demokratdırsa onlara tək-tək küfür hökmü verir. Bəs bunu kim deyib sələfdən? Kim deyib ki, hər bir demokrat həm mütləq, həm də müəyyən olaraq kafirdir? Sələfdən belə bir nəqir varmı? Yox. Bəs nə ilə təkfir edirsiniz? Nə ilə hökm verirsiniz? Nəyə qayıdırlar? Ümumi qaydalara, kitaba və sünnətə. Eyni şey də biz edirik. Ümumi qaydalar, kitab və sünnət azirin kafir olduğunu ap-acıq ispat edir. Ona görə İbn-i Teymiyyə rahiməhullah buyurur ki, Əs-sur illəti ləm təqa fi əzmənihim lə yəcib ən yətəkəlləmu fihə. Onların zamanında, sələfin zamanında vaqi olmayan, olmayan bir şey var olması, yəni bir şeyin baş verməməsi bu haqda danışmağı vacib etmiş. Əgər sələfin zamanında bir şey baş verməyibsə, sələfin bu haqda danışması vacib deyil. Və vuku həzə və həzə fi əzmənihim immə məadum əv immə nadir ciddən. Bu onların zamanında ya çox nadirdir, çox az olub ya da olmayıb. Və kəlamuhum fi həzə bəbul mutləq. Bəbu mutləq. Bu onların bu haqda kəlamı nədir? Mutləq. Bəbu mutləq əm və zəlik yufidu umum. Onların bu barədə kəlamı mütləq ümumi zərədir və ümumiyyə fəad edər. Yəni, sələfin zamanında bir şey olmamışsa, ümumi zərənə qalır, ümumiyyət fəad edər, ümumi zərədə qalar. Ümumilik də nədir? Bir şeyin ümumi gəlməsi fərd-fərd hər birini içərisinə alır. Onun içərisində olan hər bir kəsi istər İslama intisab olunsun, istər İslama intisab olunmasın, hamısını içəri alır. Yalnız yan bir qarinə, yan bir dəlil gəlməyincəyə qədər ki, bunlar istisnadır, o zaman nə olur? Ümum üzərə qalır. İmam Cəuzi, rahiməhullah, Təlbisil İblis adlı əsərində buyurur ki, Dəxələ İblis alə həzihli ümməti fi əqaidihə min tariqeyn. İblis bu ümmətin eytiqadına iki yoldan daxil oldu. Bu ümmətin eytiqadına nə etdi? İki yoldan daxil oldu. Əhəduhumə onlardan biri ət-təqlid lil-əbəi və əsləf atalarını və sələflərini təqlid etmək. İblisin daxil olduğu yön nədir bu ümmətin etiqadına? Birincisi, atalarını və sələflərini təqlid etmək. Əs-səni ikinci əl-xovud fimə lə yudriki qurahu və yəcuzul xaid ən vusuli ilə əmqihi. İkinci nədir? Araşdırmaq. Hansı ki, dərinliyə getmədən, məsələnin dərinliyə dalmadan nəticə olmur. Araşdırmadan qorxaraq, dərinliyinə dalmaqdan qorxaraq nə etdilər? Çəkindilər, təqlidə başvurdular və bununla da nəticəyə çatmadılar. Birincisinə gəldikdə şeytan insanlara nasları ağır, şübhəli göstərdi. Onlara təqlidi asanlaşdırdı və azdırdı. İnsanları qorxuzub təqlidə yönəltdi. Bugün insanlar bu hala düşdülər. İnsanlar bununla həlak oldular. Kitab əhli də alimlərini təqlid etdilər və azdılar və azdırdılar. Həmçinin cahiliyyə əhli. Arxasınca buyurur ki, وَعَلَمْ أَنَّ الْعَلَّةِ اللَّتِ بِهَا مَدَّهُ التَّقْلِيدِ بِهَا يُزَّمُ Bil ki, təqlid nə yolla, hansı şeylə təriflənmişdirsə, məhd edilmişsə, o şeylə də zəmm edilmişdir, yəni alçaldılmışdır. لِعَنَّهُ اِذَا كَانَتْ أَدِلَّةِ تَشْتَبِهِ وَالسَّوَابِ يَخْفَ وَجَبَ حَجَرَ التَّقْلِيدِ لِأَلَّا يُوقِعُوا فِي الدَّلَالِ Əgər dəlillər şübhəli olarsa, bənzər olarsa və haqq olan, doğru olan gizli qalarsa, vacibdir ki, təqliddən nə edəsən, hicrət edəsən, təqliddən uzaqlaşasan, çünki bu zəlalətdir. Və qad zəmmə Allahü Subhanahu və Teala vaqifeyn mə'ət təqlid əbəhum və əsləfihum və qalə Azzə və Cəllə Allah Azzə və Cəllə atalarını və sələflərini təqlid edənləri alçaldaraq zəmm edərək buyurdu ki,
İnna vecedna abaana ala ummetin ve inna ala asarihim muqtadun. Qala awalau ji'tukum bi ahda mimma vecedtum alayha abaukum. Yani dediler ki biz atalarımızı bu yolda gördük ve biz de onların yolunu tutup gideceğiz. Allah peygamberler dedi, eğer size atalarınızın tuttuğu yoldan daha doğrusunu göstersem nece? Yani Allah Azze ve Celle Saffat suresinde buyuruyor ki İnnehum elfav âbâehum dâllin fehum alâ âsârihim yuhra'un. Hakikaten onlar ata babalarını azmış gördüler. Özleri de tez selesiş onların izini tutup gittiler. Çünkü gerekli olan nedir? Gerekli olan söze bakmaktır. Sözü deyene bakmak değil. Söze bakmak ve bu sözü kitap ve sünnet ile ölçmektir. Çünkü sözü deyen kez məsum değil. Şeyh Ebu Buteyn Rahimallah Nisa surası 59. aya şerh hakkında buyurur ki Allah Azze ve Celle buyurur ki Ya eyyühellezine amenu eti'ullaha ve eti'rrasule ve ulul emri minkum. İman getirenler Allah'a, Resuluna ve özünüzde olan emir sahiplerine itaat edin. Şeyh Ebu Buteyn Rahimallah buyurur ki ودلت آياتي أن من لم يرد عند التنازع إلى كتاب الله وسنة نبيه فليس بمؤمن. Bu delildir ki, bu ayet delildir ki, kim münakişeni, mübahiseni, baş veren ihtilafları Allah'ın kitabına ve onun Resulünün sünnetine yöneltmese ne olar? O mümin değildir. Şeyh arkasınca buyuruyor ki, وَلَا يَسْتَوْحَشُ الْاِنْسَانِ لِقِلَّةِ الْمُوَافِقِينَ وَكَسَّةِ الْمُخَالِفِينَ Ebu Hüteyn Rahimahullah devamla buyuruyor ki, insan muhaliflerinin çoxluğu ve ona muvafiq olanların azlığı insanı qorxuzmamalıdır. فَاِنَّ اَهْلِ الْحَقْ اَقَلَّ النَّاسِ فِي مَا مَعْدِ Hakk ehli keçmişten bu tarafa azdır, insanların en azıdır. وَهُمْ اَقَلَّ النَّاسِ فِي مَا بَاقِ Ve onlar en az olarak da kalırlar. لَا سِيَمَ فِي هَذِهِ اَزْمَانَةُ الْمُتَأَخِّرَاتِ Xüsusilə bu axırıncı müteahhirin zamanda, sonuncu bizim zamanımızda elleti qad sar el-islam fiha qariban hansı ki İslam bu zamanda ne oldu? Qərib oldu, qəribliyə çevrildi. Vel haq la yu'rafu bir rical haq olan şey kişilərlə tanınmaz. Haq kişilə tanınmaz. Kəmə qala Ali ibn Abu Talib radiyallahu ta'ala anhu ləmə qala lehu Əturana nara anna Zübeyr və Talha kana muqati'in və anta musib. Necə ki Ali İbn Abu Talib bunu dedi. Nə zaman ki ona dedilər ki, Zübeyr və Talhanı sənə müxalif ol, sənə müxalif olmasını görmürsəm, onlar sənə müxalifdirlər. Sən onlar xatakardırlar, sən isabətlisən. Yəni sənə müxalif olanlar çox olması, onlar Ali İbn Abu Talibə dedilər ki, yəni Zübeyr və Talha onlar sənə müxalifdirlər, onlar xatakar, sən isabətlisən. فقال له علي علي رضي الله عنه ona dedi ويا حك يا فلان ان الحق لا يعرف بالرجال ey falan kəs vay olsun sənə həqiqətən haq kişilə tanınmaz yəni haq kişilərlə tanınmır kişilər haqq ilə tanınır haqqı bilmək isə yalnız nə ilə mümkündür kitaba və sünnətə qayıtmaqla bugün bir kəs haqqı söyləyəndə eyni müşriklərin sözünü deyirlər əgər bu haqq olsaydı falan kəslər bunu bilərdilər Allah Azze ve Celle Anam Suresi 53. ayda buyuruyor ki وَكَذَٰلِكَ فَتَنَّا بَعْضَهُمْ بِبَعْدٍ لِيَقُولُ اَهَوْلَاءِ مَنَّ اللّٰهُ عَلَيْهِمْ مِنْ بَيْنِنَا اَلَيْسَ اللّٰهَ بِاَعْلَمَ بِالشَّاكِرِينَ Belirlikle biz onların bir kısmını diğeriyle sınadık ki onlar desinler Məgər Allah bizim aramızdan ancak bunlara lütf göstermiştir Allah məgər tek bunlara mı lütf göstermiştir Allah şükür edənləri daha yaxşı tanıyan deyilmi? Yəni, eynisini bugünkü bu müşriklər, bu sapıqlar deyir. Əllərində heç bir dəlil, heç bir qarında qalmadığı zaman nə deyirlər? Bunu nə oldu? Bir siz bildiniz və yaxud bunu həzmidən başqa kim deyib? Bir dənə həzmi bildi, digər alimlər bunu bilmədi. Belə tutarsız, mənasız nələr, bəhanələr, dəlillər. Öz qatlarında dəlillər. Halbuki bu, müsəlmanların qatında zərrə qədər belə dəyəri yoxdur bu dəlillərin.
Odur ki, sələflərdən bəziləri belə deyir: Haqqı tərk edən kəs yalnız təkəbbürlü üzündən tərk edir. Bu sözü Allah Rəsulü sallallahu əleyhi və səlləm də təsdiqləyir. Allah Rəsulü sallallahu əleyhi və səlləm sözü də bunu təsdiqləyir. Necə ki, Allah Rəsulü sallallahu əleyhi və səlləm buyurdu ki: "Lə yədxulül cənnətə mən fi qalbihi misqalə zərrətin minəl kibr." Qəlbində zərrə qədər təkəbbürlük olan kəs cənnətə daxil olmaz. Ona görə İbn Qayyim rahimehullah buyurur ki: "وَمَا أَحْسَنَ مَا قَالَ حَافِظُ أَبُو مُحَمَّدٍ عَبْدُ الرَّحْمَنِ" Abu Muhammed Hafiz Abu Muhammed Abdurrahman necə bir gözəl söz demişdi. Nə zaman ki ondan haqqa tabe olmaq haqqında soruşdular, nə dedi? "وَلَوْ كُنْتَ وَحْدَكَ وَإِنْ كَانَ مُتَمَسِّكَ بِهِ قَلِيلًا وَمُخَالِفَ لَهُ كَثِيرًا" Sən tək olsan belə, tək qalsan belə, sənin tutunmağın, haqqa tutunmağın nədir? Lazımdır. Onun müxalifləri, haqqın müxalifləri çox olsa və bu haqqa tutunan, bu haqqa yapışan az olsa belə. لأن الحق هو الذي كانت عليه الجماعة الأول من عهد النبي صلى الله عليه وسلم وأصحابه. Çünki haqq Allah Resulü sallallahu aleyhi ve sellemin ve onun ashabının zamanında olanlardır. Zamanında olan haqqdır. Cemaat onun zamanında olandır. وَلَا نَزَرَ إِلَى كَسِيرَةٌ مِّنْ اَحْلِ الْبِدَى بَعْدُهُمْ اَحْلِ الْبَاتِلْ بَعْدُهُمْ Ondan sonra gələn batil əhlinin çoxluğuna baxma. Onlardan sonra gələn batil əhlinin çoxluğuna fikir vermə. Yəni haqq nədir? Allah Rəsulu sallallahu əleyhi və səlləm və əshabının üzərində olduğu şeydir. Haqq budur. Ondan sonra gələn batil əhlinin çoxluğuna nə eləmə? Sən fikir vermə. Yəni Əbu Buteyn rahimehullah Durar-ı Saniyədə buyurur ki: "Vəl insan izə təbəyyənə ləhul haqq lam yastawhash ma qillatil muwafiqin və kəsratil muxalifin." İnsana haqq bəyan olduqdan sonra ona müxalif haqqa, müxalif olanların çoxluğu və müvafiq olanların, haqqa tabe olanların azlığı onu qorxuzmasın. La siyamə fi axiri hazihi zaman, xüsusilə bu bizim zamanımızda, bu axırıncı zamanda. Va qavli cahil, cahil kəsin bu sözü. Lau kana haza haqqan ma xafa ala fulan və fulan. Əgər bu haqq olsaydı, bu fulan kəsə, fulan kəsə gizli qalmazdı. Hazihi da'va kuffar, bu kafirlərin iddiasıdır, kafirlərin davasıdır. Şeyx nəyə işarə edir? Deyir ki, yəni bugünkü sapıqların dediyi kimi, falan kəsdən başqa kim deyib, Aziri falan kəsdən başqa kim təkfir edib, Aziri falan sizdən başqa kim təkfir edib. Bunun azlığı bizdən başqa falan kəsdən başqa heç kəsin təkfir etməməsi, tutaq ki, lap belə saydaq, saysaq belə. Halbuki Aziri bütün alimlər təkfir edib, icma ilə sabitdir bu. Bunu gələcək dərslərimizdə geniş şəkildə açıqlayacaq. Demələri ki, sizdən başqa kim təkfir edib, filan alimdən başqa Aziri kim təkfir edib, səni qorxuzmasın. Batil əhlinin çoxluğu, haqq əhlinin azlığı səni qorxuzmasın. Hansı ki, indiki zamanda. O cahilin sözü ki, bugünkü sapıqlar ki deyir, eyni şey Əbu Buteyn rahimahla buna vurğuluyur. Bugünkü bu zəlalət əhli deyir, nə deyir? لو كان هذا حقا ما خاف على فلان وفلان. Əgər bu doğru olsaydı, haqq olsaydı, filan kəslərə, filan kəslərə gizli qalmaz. Necə ki bugünkülər deyir. Azərin təkfiri əgər hüccətsiz olsaydı, onda filan kəslər, filan kəslər, filan kəslər niyə onu bilmədi? Bir dənə filan kəsə çatdı. Filan alim bildi, həzmi bildi, başqaları bilmədi. Belə bir gülün ciddiyə. هذه الدعوة كفار, bu kafirlərin iddiasıdır. Bu kafirlərin davasıdır. Ancaq bugün insanlar haqqı çoxluqda görürlər. Ali radiyallahu anh buyurur ki, haqqı bil ki, haqq əhlini də tanıyasan. İnsanlar haqqı bilmədikləri üçün haqq əhlini tapa bilmirlər və kafirlərin yolunu seçirlər. Əgər bugün insanların əksəriyyəti haqq olsaydı, İslam qəribləşməzdir. Ancaq vallahi, İslam bugün ən qərib günlərini yaşayır. Bu məsələ möhkəm məsələdir. Heç bir yöndən şübhənin daxil ola bilməyəcəyi məsələdir. Hansı ki bugün deyirlər, bir kəs lə iləhə illallah deyir, İslama intisab edir və eyni zamanda şirk edir. Bu mötəbər bir şübhə deyil. Həmçinin nazil olan ayələri fərqləndirmək ki, bu əsli müşriklər haqqında nazil olub, bu Məkkə müşriklər haqqında nazil olub, mötəbər şübhə deyil. Əksinə deyirik ki, bu ayırmanı heç bir kəs etməyib. Sələfdən belə bir ayrım edən olmayıb. Olsa-olsa bu, bugünkü tağutlardır ki, deyirlər ki, əsli kafirlər təkfir etmək hüccətsiz kafirdir. Ancaq
İslama intisab olunan kafirlər təkfir etməyinə hüccət lazımdır. Bu, bugünkü tağutlardan başqasının sözü deyil. Sizdən əvvəl kim belə bir ayrım edib? Bizə sual verməzdən qabaq, sizdən qabaq Azəri kim təkfir edib? Deyə sual verməzdən qabaq özünüz bu sualı verib. Özünüz bu suala cavab verin. Sizdən qabaq kim bu ayrımı edib? Eyni şirki edən iki nəfərin hökmünü ayırıb. Birinə əsli kafir deyib, digərinə İslama nisbət olunan kafir deyərək hökmlərində fərq qoyub. Bircə elm əhlindən dəlil gətirin. İbn Teymiyyə rahimahullah demişkən, bunu nə müsəlman, nə də ağıl sahibi deməz. Ki Allahın kitabında fərq var əsli kafirlə müntəsib kafir arasında. Hansı ki İbn Teymiyyə bu haqda icma zikr edir. İbn Teymiyyə buyurur ki, فَاِنْ اَهْلِ الْمِلَلْ مُتَّفِقُونَ عَلَى اَنَّ الرَّسُولُ جَمِعَهُمْ Nəhu an ibadətil əsnəm. Bütün din əhli ittifak etdilər. Nə üzrə ittifak etdilər? Bütlərə ibadətin nəhy olunması üzərində ittifak etdilər. Və kəffəru mən yəf'ali zəlikə. Və onu edənləri, bütlərə ibadət edənləri təkfir etmək üzərə ittifak etdilər. Bütlərə ibadətin nəhy olunması və onu edənləri də təkfir etmək üzərə nəfr etdilər. Hə, başlayacaqlar boş-boş danışmağa ki, burada əsli kafirlər nəzərdə tutulur, müntəsiblər yox falan. Bütün peyğəmbərlər müşriklərin küfründə icma etdilər. Hətta yahudi və nəsranilər belə bütə ibadət edənləri təkfir etdilər. Azər isə bütün bunları göndərilmə, bunların, rəsulların göndərilmə qayasına qarşı çıxır, inkar edir. Hansı şübhə, hansı təvil bu boyda küfür üzrə ola bilər? Azir dediyimiz kəs bütün rəsulların göndərmə qayasına qarşı çıxıb. Bütün rəsullar nə üçün gəlib? Allahdan qeyri ibadət edənlər, ibadəti nəhy etmək və o edənləri təkfir etmək. İbn Teymiyyə icma zikr edir. Azir isə bu bütün rəsulların dəvətinə qarşı çıxır. Yəni bu Azir siz hansı şübhə ilə, hansı təvillə üzürlü görürsünüz? Arxasınca İbn Teymiyyə rahimahullah buyurur ki, فَإِنَّ الْمُؤْمِنْ لَا يَكُونَ مُؤْمِنًا حَتَّى يَتَبَرَّعَ مِنْ اِبَادَةِ الْأَسْنَامِ Mümin, bütlərə ibadətdən bəraət etməyincə mümin ola bilməz. Bəziləri deyir ki, burada bütlərdən bəraətdir. Bütlərin özündən, ona ibadət edənlərdən bəraət yoxdur. Bu, səhv anlayışdır. Bütlərdən bəraət, müşriklərdən bəraətin özüdür. Aralarında heç bir fərq yoxdur. Bəzi müasirlər bunları bir-birindən ayırmaq istəsələr də bu tam batildir. Heç bir alim bunları bir-birindən ayırmayıb. Heç bir nas yoxdur buna dəlalət edən. Yahudi və nəsranilər belə bütə ibadət edən təkfir edir. Necə ki, Şeyx Hüseyn İbn Teymiyyə buyurur. Azir isə təkfir etməməklə, bütə ibadət edənləri təkfir etməməklə onlardan daha kafirdir. Yahudi və nəsranilərdən daha kafirdir. Maraqlısı odur ki, bu kəslərə deyəndə ki, bir kəs özünü İslama nisbət edir, ancaq qiyaməti, cənnəti, cəhənnəmi inkar edir, onu təkfir etməyən kimdir? Deyirlər, hüccəsiz kafirdir. Bunların hansı birinə sorsan ki, bir kəs cənnəti, cəhənnəmi, qiyaməti inkar edir, ancaq deyir, mən müsəlman, onu təkfir etməyən hökmü nədir? Deyəcəklər, hüccəsiz kafirdir. Sübhanallah, nə qədər fəhimsizlik, şiş bundan daha əzəmətli küfürdür. Şirk edəni təkfir etməyəni isə təkfir etmirlər. Bu zillətin pik nöqtəsidir. Yoxsa dirilmə açıq məsələdir, şirk qapar məsələdir. Bu əzəmətli bir müsibətdir. Və ya bir kəs İslama nisbət olunur, özünü İslama nisbət edir, peyğəmbərlərdən birini inkar edir. Məsələn, deyil Musa peyğəmbər olmayıb. Kimdir bu? Kafir. Kim onun küfründə tərəddüd etsə, o da hüccətsiz kafirdir. Bunu özləri də iqrar edir. Bəs bir rəsulu inkar edənlə Allaha şirk qoşan arasında nə fərq var? Yoxsa Musanın peyğəmbərliyi qəbrə ibadət edənlərin müşrik olmasından daha çox məsələdirmi? Ona görə də Şeyx Abdullah ibn Muhammed ibn Abdullahab rahimahullah buyurur ki, Fi misli mən ənkara l-bə'as əv şəkki fih məə itiyənəhu bi şəhadətin əv nəkara nubuvatə əhədin minəl ənbiyə illəzinə səmməhumullah fi kitabihi əv qalə الزنا حلال أو نحو ذلك فلا أظن يتوقف في كفر هؤلاء أمثالهم إلا من يكابر ويعاند Və bu misallardan kim dirilməni, öldükdən sonra dirilməni inkar edər və ona şək edərsə və bununla bərabər iki şəhadət kəlməsini geyərsə, iki şəhadət kəlməsini deməklə bərabər dirilməni inkar edərsə və yaxud şək edərsə
Və ya peyğəmbərlərdən hər hansı bir peyğəmbəri inkar edərsə, hansı ki bunun adını Allah Əzə və Cəli kitabında zikr edir, bu peyğəmbərin adını. Və ya deyərsə ki, zina halaldır və yaxud buna bənzər şeylər, fələ əzunnu yətəvaqqafı fi kufri həvləyi. Onların küfründə dayanan bir kəsin olacağını zənn etmirəm. Onun təkfir etməyən, onun küfründə dayanacaq kiminsə olacaq birini zənn etmirəm. İllə mən yükəbəri və yani, yalnız təkəbbürlü və inatkardan başqa. Heç kəs, belə deyən kəsin nə eləməz? Təkfirində təvaqquf etməz. Yalnız kim? Təkəbbürlü və inatkardan başqa. Yəni, bu şübhə deyil, bu batil iddiadır. Və Şeyx Xarxasınca buyurur ki, Fələ şəkkə fi kufrihi, və lə kufru mən şəkkə fi kufrihi. Onun küfründə şək yoxdur, onu təkfir etməyənin, ona küfür hökmü verməyənin küfründə şək yoxdur. Yəni, bu iddiada olanların küfründə heç bir şək yoxdur. Kim onları təkfir etməzsə, onun da küfründə şək yoxdur. Kimdir bu kəs? Azir. Yəni, onları təkfir etməyən kimdir? Azir. Odur ki, səndə deyiləndə kim Aziri təkfir edib? De ki, Şeyx Abdullah İbn-i Muhammed İbn-i Abdullah'a təkfir edib. Arxazınca Şeyx Abdullah rahiməhullah buyurur ki, لأنه بقوله هذا مكذب الله ورسوله والإجماع المسلمين. Çünki o bu sözü ilə Allahı, onun rəsulunu və müsəlmanların icmasını yalanlayır. Müsəlmanların icmasını yalanlayır. Azir necə cahildir? Yəni deyirlər ki, bu Azir cahildir. Necə cahil ola bilər? O müsəlmanlar içərisində yaşayır. Müsəlmanın içərisində yaşayan birinə icma ilə dində bilinməsi zərur olan məsələlər cəhalət üzrlü deyil. Necə ki, İbn-i Teymiyyə, İbn-i Qayyim bu barədə geniş danışır. Müsəlmanların içərisində yaşayıb, dində bilinməsi zərur olan məsələlərdə, dinin açıq məsələlərində heç bir kəs cəhalətlə üzrlü deyil. Bu, icma ilə sabitdir. Necə cahildir ki, Quran oxuyur, Quran ona çatıb. Kimə Quran çatıbsa, icma ilə ona hüccət çatıb. Necə ki, Şeyx Muhammed ibn Abdülvahab bu haqda icma zikr edir. Həmçinin İbn-i Qayyim bu haqda icma zikr edir. Həmçinin Süleyman ibn-i Sahman bu haqda icma zikr edir. Ki, mən bələqəl Qur'an, fəqəd bələqəd hüccət. Kimə Quran çatıbsa, ona hüccət çatmışdır. Bu, icma ilə sabitdir. Yəni, azir cahildir, azirə hüccət lazımdır demək yalnız zəhində olan bir təxəyyüldür. Belə şey mümkün deyil, mövcud deyil. Cahil, azil mövcud ola bilməz. Yəni, müşrikləri təkfir etməyən, onları müsəlman deyən bir kəs cahaləti ilə üzürlü ola bilməz. Yəni, belə bir, ümumiyyətlə, cahil ola bilməz. Belə bir azir cahil ola bilməz. Mümkün deyil. Çünki nəyə görə? Azir Quran oxuyur. Şirk olduğunu bilir bu əməlin. Onların müşriklərin əməlinin şirk olduğunu bilir. Quran oxuyur. Hətta müxaliflərin dəlillərini bilir. Və bir çox alim kimi keçinənlərin dəlillərini əzbərləyib, müvahidlərə qarşı hücuma keçir. Və sən də deyirsən ki, bu cahildir. Belə bir cahil mümkün deyil. Cahil müşrik ola bilər, ancaq azir yox. Çünki azir müsəlmanların içərisində yaşayır. Kitabı sünnəti oxuyur. Hətta müxaliflərin görüşünü də oxuyur. Necə cahildir? Lakin təqlid və həva insanların gözünü kör edir. Necə ki, Allah Əzə və Cəllə buyurur ki, وَمَنْ لَمْ يَجْعَلِ اللَّهِ لَهُ نُورًا فَمَا لَهُ مِنْ نُورٍ Allah kimə nur verməsə, kimin nurunu alarsa, ona heç nur yoxdur. Bu qədər kifayətdir, yoxsa deyil? Davam edək. İbn-i Teymiyyə rahiməhullah buyurur ki, مَنْ دَعَ عَلِي بِنْ أَبُ طَالِبْ فَقَدْ كَفَرَ وَمَنْ شَكَّ فِي كُفْرِهِ فَقَدْ كَفَرَ Kim Ali ibn Abu Talib'ə dua edərsə, o kafirdir. Kim ona şəkk edərsə, onun küfründə şəkk edərsə, o da kafirdir. Burada Murad heç də tək Ali radiyallahu anhu deyil. Yəni, məxluq. Allahdan qeyri hər şey. Məsələn, kim Hüseynə və ya Abdülqadirə dua edərsə, hökmə eynidir. Kim onları təkfir etməzsə, o da kafirdir. Yəni, İbn-i Teymiyyə rahiməhullah mülhidlərin, yəni İbn-i Arabi və onun davamçılarının etiqadı haqqında danışdıqdan sonra, hansı ki, vəhdətül vücud etiqad haqqında. Onlar iddia edirlər ki, Allah hər şeydir. Belə bir sapıq, küfür bir etiqadları vardı, fəlsəfə. Danışdıqdan sonra buyurur ki, وَهَذَا كُلِّهُ كُفْرٌ بَاتِنًا وَزَاحِرًا Bunların hamısı zahirən və batınan küfürdür. Bir icma'i kulli muslim, bütün müsəlmanların icması ilə. وَمَا شَكَّ فِي كُفْرِ حَوْلَى بَعْدَ مَعْرَفَةِ قَوْلِهِمْ وَمَعْرَفَةِ دِينِ الْإِسْلَامِ فَهُوَ كَافِرٌ كَمَنْ يَشَكَّ فِي كُفْرِ يَحُودُ وَالنَّصَارِ وَالْمُشْرِكِينَ
Kim onların küfrünə şəkk edərsə, onların sözlərini bildikdən sonra, onların nə dediyini bildikdən sonra və İslam dinini bildikdən sonra kim onların küfrünə şəkk edərsə, o yahudilərin, nəsranilərin və müşriklərin şirkinə, küfrünə şəkk edən nədir? Şəkk etmiş kimi kafirdir. Yəni kim onların sözləri, mülhidlərin sözləri onlara çatdıqdan sonra və özləri İslamı bildikdən sonra, yəni müsəlman olduqdan sonra kim onların şirkinə şəkk edərsə, kafir olduqlarına şəkk edərsə, yahudilərin, nəsranilərin və müşriklərin küfrünə şəkk edən kimi kafirdir. Burada iki dənə incəlik var. Birinci odur ki, həmin mülhidlər özlərini İslama nisbət edirdilər. İbn Arabi və onun ətrafında olanlar nə edirdilər? Özlərini İslama nisbət edirdilər. Halbuki İbn Teymiyyə rahimahullah nə dedi? Onları təkfir etməyən kəs yahudiləri, nəsraniləri təkfir etməyən kəs kimidir. Onları İslama nisbət etməsinə əhəmiyyət vermədi. Heç bir fərq qoymadı. İkinci incəlik nədir? İbn Teymiyyə rahimahullah üçünü bir yerdə zikr etdi. Kəmən yaşıqqu fi kufri yahudi və nəsar və müşrikin. O, yahudiləri, nəsranləri və müşriklərin küfrünə şəkk edən kimidir. Yahudi, nəsranı və müşriklər. Yəni, müşriklik də yahudilik, nəsranilik kimi bir nədir? Dindir. Ayrıca bir dindir. İbn Teymiyyə buna vurğuluyor. Yəni, şeyx bərabərləşdirdi nəsranilər, yahudilər və müşriklər. Hansı müşriklər? Əsli yoxsa müntəsib? Hökm ümumidir və ümum üzərə qalır. Çünki elm əhli ümum üzərə danışırsa, qəsd hamısıdır. Onu xüsusiləşdirmək üçün mütləq özündən kəlam lazımdır. Yəni, İbn-i Teymiyyə burada ümumdan danışıb. Bütün müşriklər, istər müntəsib olsun, istər əsli olsun, onu xüsusiləşdirmək üçün yenə İbn-i Teymiyyədə nəql lazımdır. Yəni, başqa heç kəs özündən çıxıb deyə bilməz. İbn-i Teymiyyə burada əsli kafirlər, əsli müşriklər qəsd etdi. Deyə bilməz, əsla deyə bilməz. Çünki bu istisnanı nə eləməlidir? Dəlilləndirməlidir. Yəni, İbn-i Teymiyyə rahmatullah buyurur ki, Mən səbbə səhabətə radiyallahu anhum Əv vahidən minhum və iqtirana bi səbəb dəvə ən aliyyən iləh əv nəbiyyun əv Cebrail qalət fələ şəkə fi kufri həzə bəllə şəkə fi kufri mən təvəqə fi təkfirihi. Kim sahabələri və onlardan birini söyərsə və əlini ilah edərsə, əlini ilah səviyyəsinə çatdırarsa, ilah hesab edərsə və yaxud nəbini ilah edərsə və yaxud Cibraili xata etdiyini deyə edərsə, onun küfründə heç bir şək yoxdur. Əksinə, onun küfründə şək edən kəsin, onları təkfirində dayanan, mən təvaqqafi təkfir, onları təkfirində təvaqqaf edən kəsin təkfirində şək yoxdur. Mən səbbə səhabə radiyallahu anhum, əv vahidən minhum, və iqtirana bi səbəbi dəvə ənə aliyyən iləh, əv nəbiyyun, əv Cebrail qalət, fələ şəkə fi kufri həzə, bəllə şəkə fi kufri mən təvaqqafi təkfirihi. Kim sahabələri və onlardan birini söyərsə və ya əlini ilah edərsə və yaxud onu peyğəmbər deyərsə və yaxud Cəbrailin xata etdiyini deyərsə, onun küfründə şək yoxdur. Kim əksinə onların təkfirində, onun təkfirində təvəqquf edən kəsin küfründə şək yoxdur. İbn Teymiyyə Azərə təkfir etdimi? Bəli, etdi. Yəni İbn Teymiyyə fətava da buyurur. فَمَنْ جَعَلَ اللَّهِ نِدَّا مِنْ خَلْقِهِ فِمَا يَسْتَحَقُّ عَزَّ وَجَلَّ مِنْ إِلَٰهِيَّةٍ وَرَبُوبِيَّةٍ فَقَدْ كَفَرَ بِعِجْمَاءِ الْأُمَّةِ Kim Allah Azze ve Celle'ye ortak koşarsa, hansı ki ibadette ortak koşarsa, hansı ki Allah Azze ve Celle'nin hakkıdır, uluhiyyete ve rububiyyette Allah'ın hakkını, Allah'ın hakkında şirk koşarsa, o icma ile, ümmetin icması ile kafirdir. وَمَنْ شَكَّ فِي ذَلِكَ فَهُوَ كَافِرٌ Kim onun küfründe şek ederse, O da kafirdir. Yəni, İbn Teymiyyə fətava da buyurur ki, فَمَنْ اتَّخَزَ الْمَلَائِكَةِ وَالنَّبِيِّينَ أَرْبَابًا فَقَدْ كَفَرَ بَعْدَ إِسْلَامِهِ بِاتِّفَاقِ الْمُسْلِمِينَ Kim mələkləri və peyğəmbərləri ilah seçərsə, İslamlarından sonra ilah seçərsə, o nədir? İslamdan sonra kafir olmuşdur müsəlmanların ittifaqı ilə. Peyğəmbərləri və mələkləri ilah seçərsə, müsəlmanların ittifaqı ilə O, İslamından sonra kafir olmuş. Bəziləri deyirlər ki, bu sözlər ümumidir. Bəli, ümumidir. Xüsusiyə gələndə hüccət lazımdır. Olsun.
Məsələn, kim Əliyə dua edərsə kafirdir. Kim təkfir etməsə o da kafirdir. Bu söz ümumidir. Deməli, hər ikisinə ümumidir. Xüsusiyə hüccət lazımdırsa, şirk edənə də hüccət lazımdır. Tək onu təkfir etməyinə yox. Çünki söz ümumidir. Sən hansı dəlillə bunu bir-birindən ayırdın? Dedin ki, şirk edən hüccətsiz kafirdir. Təkfir etməyinə hüccətlə. Deyirik ki, ümumi sözlər ümum üzərə qalır. Yəni, deyirlər ki, deyirsən ki, məsələn, bu zikirləri bu İbn Teymiyyədən, Muhammed ibn Allahabdan, sələfdən bu nəqilləri gətirirsən. Deyirsən ki, kim Əli ibn Abu Talibə dua edərsə kafirdir, kim o təkfir etməsə o da kafirdir. Deyirlər ki, bu ümumidir. Lap olsun ümumi. Ümumidirsə onda siz, yox, birincisi həm mütləq, həm müəyyəndir. İkincisi mütləqdir, müəyyən deyil. Bunu nədən ayırdınız? Desəniz ki, bu cümlə ümumidir, onda belə deməli olacaqsınız. Həm şirk edən, kim Əli ibn Əbu Talibə dua edərsə, kafirdir, ümumidir, mütləqdir, müəyyənə gələndə hüccət lazımdır. Kim onu təkfir etməzsə, o da ümumidir, mütləqdir, müəyyənə gələndə hüccət lazımdır. Belə bir şey mümkün deyil ki, nə sələfdə, nə xələfdə bir dənə hərf gətirə bilməzsiniz ki, bir cümlədə olan iki şeyi bir-birindən ayırsınlar. Desin ki, biri hüccətsiz kafirdir. Onu təkfir etməyə gələndə hüccət lazımdır. Bir dənə nas gətirə bilməzsiniz. Əgər biri hüccətsiz kafirdirsə, ikincisi də hüccətsiz kafirdir. Birinə hüccət, biri hüccətə bağlıdırsa, ikincisi də hüccətə bağlıdır. Qayda belədir. Siz hansı batıl qayda ilə, üsulla belə bir şey ayrım edirsiniz? Hə, bu ümumidir. Ümumidirsə, onda tövbə edin cəhmilərə, halallıq olan cəhmilərdən. Cəhmilə zaten deyir ki, bu ümumidir. Deyirlər ki, bu ümumidir. Şirk edən müşriktir, ümumidir. Onu təkfir etməndə kafidir, bu ümumidir. Hətta onların qoyduğu üsul batıl olsa da sizdən daha isabətlidir. Çünki onlar bunların arasında ayrım etmirlər. Doğru olaraq ayrım etmirlər. Sadəcə onlar bu məsələni xəfi məsələ kimi götürürlər. Sələfin xəfi məsələdə gətirdiyi qaydaları, məsələn, qiyamət günü Allah görülməyəcək və yaxud Allahın adı və sifətlərini bəzən təvil edənlər, ki, hansı ki, Quran məxluqdur kimi xəfi məsələlərdə olan qaydanı dinin əsli məsələlərinə tətbiq edirlər. Bugünkü sapıqlar isə deyirlər ki, birincisi hüccətsiz kafirdir, ikincisi qayda bu qayda ümumidir. Bir cümlənin içərisində birini xüsusi, birini ümumi, birini mütləq, birini müəyyən necə ayırdınız? Bu mümkün deyil. Yəni, sən hansı dəlillə bunları bir-birindən ayırdın? Dedin ki, şirk edən hüccətsiz kafirdir, təkfir etmən hüccətlə. Deyirik ki, ümumi sözlər ümum üzərə qalır. Məsələn, Allah Əzzə və Cəllə buyurur ki, qadə əfləhəl müminun, möminlər nicat tapdı. Bu ləfs ümumidir, yoxsa yox, ümumidir. Nə ilə bilirik? Ərəb dilində. Ləfs ümumidirsə, fərd-fərd hamını içinə alır. Yəni, bütün möminlər nicat tapdı. Zeyd, Ömər, Əli, Hafiz, hamısı, nə qədər mömin varsa, hamısı nicat tapdı. Çünki Allah deyir ki, möminlər nicat tapdı, ümumi. Yəni, fərd-fərd bütün möminlər. Heç bir mömin kənarda qalmadı. Sonra Allah özü qeydlə xüsusiləşdirdi. Xüsusi nə elədi? Qeydlə istisna etdi hansı möminlər? O kəslər ki, namazlarını xuşu ilə qılarlar, o kəslər ki, əmanətləri qoruyarlar, o kəslər ki, övrət yerlərini mühafizə edərlər və yaxud və s. və ilə axır. Xüsusi, ümumi gətirdi Allah Əzzə və Cəllə bütün möminləri, sonra nə etdi? Xüsusiləşdirdi. Və biz bilirik ki, ümumini xüsusiləşdirən də yenə sözün sahibi olmalıdır. Ümumi gətirən də Allah Əzzə və Cəllə oldu, onu xüsusiləşdirən də Allah Əzzə və Cəllə oldu. İndi bir kəs özündən çıxıb desə ki, bu ayə müminin surəsində bir açıqlama verək desə ki, bir alim tutaq ki, desə ki, məsələn, möminlər nicat tapdı, o möminlər ki, namazlarını uzun-uzadı qılırlar. Onun sözünə etibar olunar, əsla etibar olmaz. Nəyə görə? Çünki onun bunu deyilədi, gətirəcək heç bir dəlil yoxdur, özündən çıxartdı. Onu belə bir şeyi, həmin namazlarını uzun-uzadı qılarlar deyə istisnanı Allah Əzzə və Cəllədən gətirməlidir. Allah Əzzə və Cəllə özü istisna gətirdi, namazlarını xuşu ilə qılanlar, xüsusiləşdirdi, əmanəti zayi etməyənlər və ilaxır. Şeyx Əmir rahimehullah buyurdu ki: "Ət-təhqiq və məzhəbul cümhur vücubul ə'tiqadul umum və amələ bihi min ğeyri təvəqquf alə bəhsil ən məxsus." Cümhurun məzhəbi, doğru olan odur ki, cümhurun məzhəbidir. Nədir? Cümhurun məzhəbi odur ki,
ümuma etiqad edəsən və onunla əməl edəsən, məxsus haqqında, xüsusilik haqqında bir şey gəlməyincəyə qədər, yəni xüsusiliyin üzərində, xüsusunun üzərində durmadan, təvəqquf etmədən, tərəddüd etmədən, nədir? Xüsusilik üzərində araşdırma etmədən, dayanmadan nə eləyəsən, ümumiliyə əməl edəsən. لِعَنَّ اللَّفْسِ مَوْدُعُ الْعُمُمْ فَيَجُبُ الْعَمَلْ بِمُقْتَدِهِ Çünki ləfs ümumi üzərədir və onunla əməl etmək vacibdir. فَاَنْ اِبْتَلَعَى عَلَى التَّخْسِيسِ عَمَلَ بِهِ Əgər təxsis bildirilərsə, xüsusilik, yəni ümumilikdən xüsusiliyə keçilərsə, xüsusiliyə haqqında bir dəlil gələrsə, bildirilərsə nə olur? Onunla əməl edilər. وَعَمَّ اِذَا لَمْ يَتَّلِعُ فَيَبْقَ عَلَى اُمُومِهِ Əgər bir xüsusilik haqqında bir bildirmə yoxdursa, nə olur? Ümumilik üzərində də qalır. فَاِجْرَاءَ عَمْ عَلَى اُمُومِهِ هَذِهِ شَرِعَةٌ لُغَوِيَّ Və ümumilik üzərə icra olunur, əməl olunur, bu şəriətin dilidir. Nə deməkdir? Yəni, bir şey ümumi üzərə gəlibsə, onu təxsis edəcək, onu xüsusiləşdirəcək bir nas gəlmədiyi müddətcə, Ümumilik üzərə də əməl olunur və ümumilik nədir? Hər bir kəsi içərisinə alır. Xüsusilik üzərə nas gəlmədiyi müddətcə nə olur? Ümumiliyə əməl olunur. Məsələn, Allah Rəsulü sallallahu əleyhi və səlləm buyurdu ki, Allah lənət etsin içki içənə, içirdənə, alana, satana və s. Biz bu ayədə, bu hədisdən başa düşdük ki, ümumi gəldi, düzdürmü? Ümumi olaraq Allah içki içənə hər kəsə lənət etsin. Ancaq sonra yenə Allah Rəsulü sallallahu əleyhi və səlləmin xüsusi gəldi. Sahabələrdən biri içki içirdi, onu daima döyürdülər və bir gün sahabələrdən biri dedi ki, Allah sənə lənət etsin, sən nə çox Allah Rəsulunun hüzuruna gətirilirsən. Və Allah Rəsulü sallallahu əleyhi və səlləm buyurdu ki, onu söy, ona lənət demə, çünki o Allah və Rəsulunu sevir. Hə, biz bu istisnadan, bu xüsusilikdən bildik ki, deməli, mömini lənətləmək olmaz. Və yaxud digər hədisdə Allah Rəsulü sallallahu əleyhi və səlləm buyurdu ki, "Lə'anəl mü'min kəqətlihi." Mömini lənətləmək onu öldürmək kimidir. Deməli, nə etdik? Biz bildik ki, bu içki içənlər içərisində möminlər istisna. Allah Rəsulü sallallahu əleyhi və səlləm özü təxric elədi, çıxartdı. Biz möminlər istisna etməklə digərlərini lənətləyə bilərikmi? Bəli, bilərik. Çünki ümumilik yenə ümumilik üzərə qalır. Məsələn, bir yahudinin içki içdiyini görsək deyə bilər ki, Allah ona lənət etsin. Tərəddüd etmədən. Çünki Allah Rəsulü sallallahu əleyhi və səlləm lənət deyib və bundan yalnız möminləri istisna edib. Bu da əgər şirk edəni təkfir etməyən, kafirləri təkfir etməyən kafir olması haqqında, müşrikləri təkfir etməyən kafir olması haqqında ümumi gəlibsə, bunu istisna edəcək burada əsli kafirlər nəzərdə tutulur, özünü İslam'a nisbət edənlər nəzərdə tutulmur deyə istisna edəcək, xüsusiləşdirəcək dəlil olmadığı müddətcə ki, belə bir dəlil də yoxdur, ümumi üzərə qalır. Həm əsli kafirləri, həm İslam'a nisbət olunan kafirləri təkfir etməyən ümumi üzərə qalır nədir? Kafirdir. Yəni, İbn-i Dəqiq Şərhül-Umdə adlı əsərində buyurur ki, أولع بعد أهل العصر عصر وما قرب منه بأن قالوا bəzi kəslər bizim əsrimiz və ona bu əsrin adamları və ona yaxın onlar belə deyirlər. Siğatul umum izə varadat alə zəvat mislən av alə əfəalən kənət əmmət fi zəlikə mutləqən fi zəmən vəl məkən. Ümumi üzərə gələn siğalar, ümumi üzərə gələn hökmlər, hansı ki feillərə və yaxud kəslərə aid olan ümumi üzərə gələn hökmlər həmin zamanda və məkanda mütləq olaraq zamana və məkana aiddir. Hansı zamanda gəlibsə ümumi üzərə həmin zamana və həmin məkana aiddir. Və həzə indənə batil. Bu bizim yanımızda nədir? Batildir. Bəl vacib ənnə mən dəllə aleyhil umum fi zəvati misli yəkunu dəllən alə subutul hukum. Fi kulli zətin tənavul hal ləfs. Əksində vacib olan ümumi gələn ləfsləri, ümumi üzərən gələn ləfsləri bütün kəslərin, bütün şəxslərin üzərinə tətbiq etmək vacib olan nədir? Hökmü, ümumi gələn hökmü bütün şəxslərin üzərinə, hər bir şəxsin üzərinə nə etmək, tətbiq etmək vacibdir. Mətə mə təhqqəqə bil vasf fəhəynəzin nəhkum aleyhi bi məddəllə aleyhi ləfsil am. Nə zaman ki, bir kəsdə bu vəsiflər ortaya çıxarsa, bir kəs bu vəsifdən vəsiflənərsə, ümumi gələn ləfsləri, ümumi ləfsdə gələn hökmü onun üzərinə tətbiq edərik.
ولا يخرج عنها ذات إلا بالدليل يخصها. Heç bir kəsi burdan kənara çıxartmaraq, bu naslın, bu ümumi hökmün içərisindən çıxartmaq olmaz, yalnız xüsusi bir dəlil gəlməyincə. Fəmən axraca şeyhəm min tilkəl zəvat, fəqat xaləfəl muqtədil əmum. Kim bir kəsi zatları onların içərisindən, bu hökmün, ümumi hökmün içərisindən çıxardarsa nə olar? Ümumin gərək dediklərinə müxalif olmuşdur. Ona görə də nədir? Bu qaydadır. Bir şey ümum üzərə gələrsə, onu xüsusiləşdirəcək açıq dəlil gəlməlidir o sözün sahibindən. Yoxsa ümum ümum üzərə də qalır. Muhammed bin Abdülvahab rahiməhullah buyurdu ki, وَمَا أَحْسَنَ مَا قَالُهُ وَاحِدٌ مِنَ الْبَوَادِ لَمَّا قَدَّمَ عَلَيْنَا وَسَمَعَ شَيْئًا مِنَ الْإِسْلَامِ قَالَ أَشْهَدُ أَنَّنَا كَافِرْ يعني هو وجميع البوادي وأشهد أن متعي أن متوع الذين يسمون الإسلام أنه كافر. Şeyx buyurur ki, bizimlə qarşılaşan bədəvi necə də gözəl söz dedi. Bədəvilərdən biri bizimlə qarşılaşdığı zaman necə də gözəl söz dedi. Və bizdən İslam'a aid bəzi şeylər eşitdi və dedi ki, şahadət edirəm ki, mən kafirəm. Və bizə, mən, yəni o və bütün bədəvilər, biz kafirik, o və bütün bədəvilər. Kim bizə İslam hökmü vermişdirsə, o da kafirdir. Şeyx Azəri təkfir edən bədəvi haqqında necə gözəl söz dedi deyə qeyd edir. Həmin bədəvi nə edir? Azəri belə təkfir edir. Yəni, özünə müsəlman hökmü verən, bədəvilərə müsəlman hökmü verən kəsi təkfir edir. Kim təkfir edib bizdən əvvəl Azəri? Şeyx Muhammed bin Abdülvahab təkfir edib. Şeyx Muhammed bin Abdülvahabla görüşən bədəvi təkfir edib. Yəni, bu bədəvi qədər belə olmadılar bunlar. Yəni, Süleyman ibn-i Sahman rahiməhullah buyurur ki, وَمَنْ نَادَى غَيْرَ اللّٰهِ نِدَاعًا اِبَادَةً وَاِسْتَغَاسَ بِهِ وَسَعَلَهَ وَجَاءَ اِلَيْهِ فَهُوَ كَافِرٌ وَمَنْ شَكَ فِي كُفْرِهِ وَهُوَ كَافِرٌ. Kim Allahdan gerisinə səslənərsə, ibadət çağırışı ilə çağırarsa, ondan istiğasə edərsə, o kafirdir. Kim onun küfrünə şək edərsə, o da kafirdir. Yəni, biz elm əhlindən Azəri təkfir haqqında kifayət qədər zikr etdik. Sənin bu sözün batildir, hansı ki sizdən əvvəl kim təkfir edib deyirsiniz. Sonra deməyin ki, bu qövrlər ümumi zərədir falan. Bu elm əhlini yalanlamağındır. Və sizə də bu sualları ünvanlayırıq. Biz sizin sualınıza cavab verdik. Sizə də bu sualları ünvanlayırıq və bunun cavabını gözləyirik. Birinci, Azəri bizdən əvvəl kim təkfir edib, edən olmayıb deyə dəlilinizi gətirin. Dəlil gətirin ki, bizdən əvvəl Azəri təkfir edən olmayıb. İkinci, əsli kafirin hökmü ilə müntəsib kafirin hökmünü fərqləndirən bir dəlil gətirin. Üçüncü, əsli kafiri təkfir etməyin kafirdir, müntəsibə gəldikdə isə hüccət lazımdır dediyiniz sözün icmanın dəlilini gətirin. Hansı ki, belə bir icma zikr edirsiniz, uydurma bir icma. Bunun dəlilini gətirin, kitabdan, sünnədən və sələfdən. Dördüncü, müşriklərin təkfiri dinin açıq məsələlərindən olduğuna etiqad etdiyiniz halda Azərin cəhalətini və ya təvilini üzr görməyinizin dəlilini gətirin. Sələfdən bir hərf gətirin ki, dinin açıq məsələlərində Azər kimi bir kəs üzürlüdür. Dinin açıq məsələlərində cəhalət üzürlü deyə bir dənə dəlil gətirin. Beşinci, alimlərin sözü ümumi zərədir. Xüsusilə gəldikdə hüccət lazımdır sözünün dəlilini gətirin. Söhbət nədən gedir? Şirk tövhid məsələsindən. Şirk tövhid məsələsində bu ümumi zərədir. Xüsusilə gəldikdə hüccət lazımdır sözünün dəlilini gətirin. İkinci, birinci kəs hüccət, altıncı sual. Birinci kəs hüccətsiz kafirdir. İkinciyə hüccət lazımdır sözünüzə sələfdən bir hərf gətirin ki, gətirə bilməyəcəksiniz. 7. Bu fətvalar ümumi zərədir deyirsiniz. Xüsusiyə gələndə hüccət lazımdır deyirsiniz. O zaman həm birincinin, həm ikincinin hökmü ümumi zərədir. Xüsusiyə gələndə həm birinciyə, həm ikinciyə hüccət lazımdır. Siz hansı dəlillə bu ümumi üzərədir dedikdən sonra birincini hüccətsiz, ikincini hüccətlə təkfir edirsiniz. Bunun bir dənə dəlilini gətirin ki, gətirə bilməyəcəksiniz. Və bu inşallah ki, sonuncudur. Son olaraq İbn Teymiyyə rahiməhullahın bu
sözü ilə bitiririk. İbn Teymiyyə rahmehullah buyurur ki: "Əməl ətiqad fələ yuxəzi anni və lə an mən huvə əkbərə minni. Bəl yuxəzi anilləh və lə rəsulihi və mə əcmə aleyhi sələfil ümmət." İbn Teymiyyə rahmehullah buyurur ki: "Ətiqada gəldikdə isə o nə məndən, nə də məndən daha böyük olanlardan götürülməz. Ətiqad Allahdan, onun rəsuluna və sələfin, ümmətin sələfinin üzərində icma etdiklərindən götürülür." Subhanakallahumma bihamdik, əşhadu an la ilaha illa ent, astaghfiruka və etubu ilayk.